iki dənə sual verəcəm də sənə. Sən Qarabağda İbadla döyüşməmsən. Amma İbadı Qarabağa qədər tanımsan. Bu döyüşlərə qədər tanımsan. Amma sonra da eşitmirsən ki, İbad Qarabağda nələr edir. Əskərlikdə gördüyün İbad bu Qarabağda bu işləri eləməli idi. Mənə elə gəlir ki, yəni mən gördüyüm İbad bu işləri, yəni qadir olduğunu mən hiss edirdim onu. Biz o vaxtı Rusun yəni xidmətində idik, Rus imperiyasını deyək nəsə, yəni əskəri xidməti bir yerdə keçirdik. O vaxtdan mən İbadın hazırlıqlarını düzdür. Bəlkə də mən onu bir o qədər başa düşmürdüm İbad qədər ki, yəni nəyə lazım? Onun orada məşqləri, davranışları, müəyyən işlərin gedişatına mən bəlkə də o vaxtı tam çatmırdı. Çünki Rusun devrində biz müharibə nə olan şeydi bilməzdik axı. Yəni ki, elə Qarabağda müsulman müharibəsi düşə belə bir söhbət olur. Ancaq İbad onu o vaxtdan hiss eləmişdi, onun o qəhrəmanlığını o vaxtdan biz, şəxsən mən o vaxtdan hiss eləmişdim. Yəni bu adam qəhrəmanlığa o vaxtdan qəhrəmanlığa layiq görüləsi bir adam olubdur. Çünki o öz qəhrəmanlığını da göstərdi, yəni bu hamıya bəlli olan bir işdir. Çünki mən Xocalıda, o da Xocavənddə yəni döyüşürdük bu Qarabağ müharibəsinin devrində. Yəni, mən o adamı o vaxtı görəndə hiss elədim ki, bu adamda nəsə var, qeyri-adi bir his var.